sən məni hövsələdən çıxarırsan, ha? Hələ! Nə oldu? Fikrimi dəyişdin? Siz kimsiniz? Nəvəvi nə tez unutdun? Nə istəyirsiniz? Azər Səmədzadə barəsində istintaqın çıxartdığı qərarı qəbul eləməlisən. Mən 30 illik hakimlik fəaliyyətimdə bircə dəfə də olsun sifarişlə qərar çıxarmamışam. O da olsun cinayətkarların sifarişi. Görünür, ünvanı səhv salmışsınız. Mənə bax, sən deyəsən nəvəvi bir də sağ salamat görmək istəmirsən axı. Mən sizin başçı ilə görüşməliyim. O hər adamla görüşə çıxmır. Xasiyyəti tünddür. Siz ona mənim qəti fikrimi çatdırın. Mən onunla görüşmək istəyirəm. Tək-bətək, kişi kimi. Mən Bədirlə danışarım. Danışaram. Sən bizim zəngimizi gözlə.
Gör nə sərinmə həsir, anacan. Adama lap ləzzət eləyir. Dəniz başqa aləmdə oğul. Amma hər adam ondan həzz ala bilmir. Onda o qədər sirlər var ki. Atamın emalatxanasında 5 dəniz şəkli var. Amma şəkildəki dənizlər bu dənizə oxşamır. Görəsən, niyə anacan? Dəniz həmin dənizdə oğul. Atam da həmin dəniz tablolarını məhz abşironda çəkib. Sadəcə olaraq, sən dediyin fərq yalnız baxışlardadır. Bax, sən dənizi belə olduğu kimi görürsən. Atan isə təsəvvür elədiyi kimi. O sənət adamıdır. Onun dənizə baxışı özünə məxsusdur, fərqlidir. Sən də atam kimi dənizə baxa bilirsən, yəni onu başqa cür təsəvvür eləyirsən, yoxsa elə məni kimi baxmaq, tamaşa eləməklə kifayətlənirsən? Yaman qəli suallar verirsən, ay mənim yaraşıqlı oğlum. Təbii ki, mən Xəzəri atan kimi duya bilmərəm. Əgər belə istedadım olsaydı, mən də olardım atan kimi məşhur rəssam. Amma onu bilirəm ki, mən Xəzəri çox sevirəm. Ona görə də mənim gözümdə Xəzərin özünə məxsus hüsnü var. Elə gözəl danışırsan ki, anacan, adam lap Xəzəri bağrına basmaq istəyir. Ay mənim ağıllı oğlum, elə mən də bunu istəyirəm də. Ay sağ ol, deməli ürəyin var. Unutma ki, sevməyi bacarmayan insan bu dünyada heç nəyə nail ola bilməz. İnsanları yaşadan yalnız sevgidir. Doktor içəri evdədir. Doktor, xahiş edirəm sizdən, biraz ehtiyatlı olun. Gözümüzün ağı qarası bir cədən uşağımızda. Narahat olmayın, birinci də deyil ki. Keçin içəri. Səlim əlim, salam mələkim. Salam. Səlim əlim, deyəsən, tanımadınız məni. Mətin. Necə Səlim əlim? Maşallah, heç dəyişməmsiniz. Hələ, elə olur, adam dəyişəndə deyirlər ki, dəyişməmsin. Tanış olun, Aybəniz. Bəs bu qəhrəman kimdir? Bu da bizim nəvəmiz. Allah sağ olasın, Allah sağ olasın. Mətin, çox güzəl. Uşaqlar da Amerikada oxuyurlar, Fərruh da yanımızda qalır. Ona nə olur? Heç.
ehtiyatsızlıktan başı tine değdirir. Bize mani olmuyor mu? Bizi tek bırakın. Ben özüm ondan meşgul olurum. Ha ne olur, buyur, tek işe kalsın. Sen ara, bura ara. Ama tezi göstermek için ben tutuklar. İsterler babamız ama ben de razı olmuyorum. Oğlar vurup seni. Başın ağrı mı ki? Burada yok. Sonra bir hikaye. Söhbet etmeye vakti değil Faruk. Dikkatle bana kulağız. Deməli belə. Onlara yalandan vəd ver ki, babana zəng vuracaqsan. Özünü yalandan xəstəliyə vur. De ki, başım ağrıyır. Biz necə olursa olsun, biraz vaxt tutmalıyıq. Bu müddət ərzində mən Sədim əlimdən görüşərəm, səni buradan çıxararıq. Əgər mən bura gəlmişəmsə, deməli bu Allahın istəyi ilə baş verib. Hər şey yaxşı olacaq, darıxma. İndi qalx. Mən sənə kömək eləyərəm. Qalx. Ax belə. Ay, cilaflar. Uşağa da əl qaldıralar. Ərbəmə? Aldın mı? Doktor, necədir? Mən deyənlər eləsəz, qorxulu bir şey yoxdur. Amma ehtiyatlı olmaq lazımdır, çünki çox əsəbidir. Onu bir neçə gün əsəbləşdirmək, danışdırmaq olmaz. İğne vurdum, derman da yazmışam. Günde 4 dəfə içməlidir. Çox sağ ol. Çox sağ ol. Eğer başka sualınız yoksa, mən gedə bilərəm. Buyurun, buyurun. Çox sağ ol. Hə, imkan olsa, bir neçə gündən sonra mən çağırarsınız, gəlib şuna baxaq. Başlayıram,
Alo. Alo. Eşidirəm. Salam Səlim müəllim. Mətindir danışan. Mətin? Xoş gördük. Xeyir ola. Xeyirdir inşallah. Səlim müəllim, mən biraz əvvəl Fərruxla görüşdüm. Onun oğurlanmasından heç mənim xəbərim yox idi. Mətin, Fərruq sağ salamatdır. Yox, narahat olmayın. Fərruxa heç nə olmayıb, Fərruq da sağ salamatdır. Amma heyf ki, onun saxlandığı ünvanı dəqiq öyrənə bilmədim. Yox, siz narahat olmayın. Biz onu mütləq tapacağıq. Narahat olmayın. Mətin. Mənizi görəcəksiniz. Mətin. Mətin. Nə deyirdi? Fərruxdan nə xəbər var? Əsas odur ki, nəvəmiz sağ salamatdır. Vəziyyət çox pisdir sənir. Nə olub yenə? Yumurtası çəp gələn toyuq oxşıqsan. Çox sağ ol. Başa düşürsən, prokuror sənin həbsin barədə sanksiya yazmanı tələb edir. Səni bir iki gün həbs edə bilərlər. Necə? Onun başına bundan ağlı fikir gəlmədi. Hər halda sanksiya çıxana qədər ölkəni tərk eləməyə məsləhətdir. Belə yapsın. Məsləhətinə görə çox sağ ol. Mən özüm bir şey fikirləşərəm. Nə fikirləşəcəksən? Fikirləşməyə yer qalır. Sən elə məni yaxşı tanımırsan, Sərvətov. Unutma ki, yalnız ağıllı adamlar pul qazana bilirlər. Qəribə adamsın, İvanda. Mən burada ürəyimin içini yiyirəm. Sən də başlamışsan ki, pul belə gəldi, ağıl belə getdi. Neysə, mənim borcum demək idi, dedim. Gerisini özüm bilərsən. Sağ ol. Bəli, mal gələcək, özdə parom. Mən bir kəlmə deyirəm. Fədil tapşırdı ki, yapam. Bunları hazır eləsin. Samiri, həbs edə bilərlər. Qoy aradan çıxsın. Oldu. Bəli, eşidirəm. Bədir, sənlə görüşməyə razıdır. Amma bir şərtlə. Nə istəyir? Görüşdən kimsə xəbər tutmamalıdır. Yoxsa, nəvən ölmüş bil. Məncə, hər şey aydındır. Aldığınızı kişi qoymuşsunuz. Amma yeni yetim arxasında gizlənib, onun hesabını alıverilirsiniz. Mən kişiyəm. Bir sifətim var. Necə demişəm, elə də olacaq. Gələcəyəm. Həm də silahsız. Yerinizi, vaxtınızı deyin. Ha, bax, bu başqa məsələ. Deməli belə. Sabah saat 5-də Görədilnən Noxanın arasında
Axırıncı bağın yanında, dəniz qırağında. Təkrar edirəm. Görüşdən heç kəs xəbər tutmamalıdır. Sədi, hara söz verirsən, qorxmursan öldürərlər. Nədən qorxmalıyam ki? Onlar törətdikləri çox sayılı cinayətlərin müqabilində məni döyüşə çağırırlar. Mən həmişə haqqın, ədalətin namına döyüşən bir hakim kimi ad qazanmışam. İndi onlardan qorxub onların döyüşünə getməməliyəm. Onlar məni açıq döyüşə çağırırlar, mən də bunu qəbul edirəm. Özü də təkcən əvəmizin xətrinə deyil, həm də haqqın, ədalətin xətrinə. Bu hakim qurdalıya qurdalıya gelir. Xalq rəssamının oğlunu da azadlığa bıraxdı. İndi də yox, mən də bir yumruğa yıxılan oğlan deyiləm. Biraz pul lazımdır. Mən bəzi məsələlər həll eləmişəm. Sən sabah malı paramdan keçirə bilərsən. Əgər məsləhət səbbis hazır. Sabah mal sahibinə çatmalıdır. Özə danışmışam, pullar nə qədər edəcəklər. Bu başqa məsələ. Biz sərdən arxayın ola bilərsən. Möhkəm ol, bəyə, möhkəm ol. Baş üstə. Sağ ol. Başa düşmənim. Gedəcəyik, hər şey orada başa salacaqlar. Bizi artıq yoxlayıblar axı. Mən bir də təkrar edirəm. Gedəcəyik, hər şey orada başa salacaqlar. Siz haqlısınız. Sevcanın başqa yolu yoxdur. Bilirsiniz, əgər insanlar onlara edilən yaxşılığın əvəzinə pisliyə eləsələr, unutqanlıq göstərsələr, onda bəşəriyyət məhv olar. Dünya yalnız yaxşıların hesabını öz mənfəətini qoruyur sanki. Mən sizə minnətdaram. Siz nə yaxşı insanlarsınız. Mənim ən böyük qorxum isə səndən idi, Mətin. Düşünürdüm ki, sən məni bağışlamasın. Amma nənəm dedi ki, sevirsə bağışlamalıdır. Sən də bağışladın. Qəlbimi qırmadın. Hələ üstəlik məni qəhrəman adlandırdın. Sən yaxşı oğlansan, Mətin. balalarım. Həyat sizi hələ çox sınavlara çəkəcək. Siz hər an həyatın qovğalarına hazır olmalısınız, hər an. Bütün bunlara siz təkcə dözümünüzlə yox, böyük məhəbbətinizlə, sevginizlə qalib gəlməlisiniz. Bax, unutmayın ki, insanı ucaldan da, yaşadan da sevgidir. Təmənnasız, təmiz sevgi. Düz deyirsiniz.
Biz buna həmişə hazır olmalıyıq. Görürsünüz də. Başımıza gələn bu hadisəyə layiqincə qiymət verməyənlər də oldu. Elə götürək Sənubəri. Məhkəməyə gəlib həqiqəti demədi. Bu əlbəttə onun zəifliyidir. Doğrudan sayacağım. Sənubərdən xəbərin var? Düzü neçə dəfə zəng vurmuşam. Hətta Azərdən evlərinə də getmişik. Qapıları bağlıdır. Özündən də ki, bir xəbər yoxdur. Çox nigaranam. O, şahidlərin ölümündən sonra ürəyimə pis-pis fikirlər gəlir. Allah axırını xeyirliyəcə alasan. Tək ki, salamatçılıq olsun. Sən haqlısan. Canlılara nə var ki? Onların əlindən nərəsən gələr? Dedim, bəlkə Azərə zəng eləyim. Bəlkə o sən öbərdə nəsə bildi? Azərə. Hə. Dur, zəng vur. Mən bu səsən geliyəm. Alo, Azər salam. Nə var, nə yox? Niyə zəng eləmirsən, hə? Nə? Sən nə danışırsan? Oktay mənim xəstəxanadadır. Reanimasiyada? Vay, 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 nə pis oldu. Bəs niyə bizə xəbər eləməsən, hə? Deyirsən, vəziyyəti ciddi də. Yaxşı, hər halda mən səninlə görüşməliyəm. Xudafiz, sağ ol. Oktay müəllimə nə olub? Oktay müəllimi... Oktay müəllimi infarkt vurub. Reanimasiyada yerləşdiriblər, yanında da kəs bıraxmırlar. Ay Allah! Aman Allah! Yox, siz narahat olmayın. Yəqin ki, hər şey yaxşı olar. Vay, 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 yazıq Oktay müəllim. Niyə o belə olmalı? Alo? Salam, doktor, necəsiz? Hə, sən? Bu saat. Üzr istəyirəm. Alo. Demişsiniz üç gündən sonra görüşərik. Mən indi sizi haradan götürə bilərəm? Xəstənin vəziyyəti nədir? Yemək yeyir? Bəli, bəli, yemək yeyir. Arada başının ağradığını söyləyir. Qorxuram ki, sonradan ciddi fəsadlar baş verər. Narahat olma, nə lazımsa mən eləyərəm. Doktor, nə vaxt görüşək? Sən telefonu ver, mən özüm birazdan zəng eləyərəm, yaxşı? Narahat olmayın, doktor. Yarımca saatdan sonra mən özüm sizə zəng vuraram. Alo. Alo. Kim idi, Mətin? Heç, xəstələrimdən birinin atası. Xəstəyə baş çəkməliyəm. Amma bu işə deyəsən, Azərdə mənə kömək eləməlidir. Thank you.
Qədir, gəlib. Qadirsən sən? Oxşa bura. Uşaq oğursun, oxşusun. Bura bax. Bura sənin üçün məhkəmə zabitə ilə artıq əsli danışırsa. Həsrət qoyuram sənə belə. Danışdı ki, tək gəlin, özü silahsız. Görürsən? Gəlmişim. Bəs bu, cəmaat nədir yığmısan başqa? Həlcə, mənə öldürmək gəlməyəm. Bax, bu başqa məsələdir. Niyə sən vəziyyəti anlayırsan? Yoxsa başlamsan boş-boş danışmağa. Nəvəm mənə göstər. Nəvəmi görüm. Sonra söhbət barədə fikirləşər. Nədir? Mənə inanmırsan? Hə? İnanmıram. Ömrümdə birinci dəfə olur ki, camilərlə söhbət eləməyə razı olur. Dilin əvvəl-axır sənə bir xətər yetirəcək. Nə deyirəm? Qoş səndən olsun. Nə dediniz? Niyə cəri qaçırıblar? Alçaqlar, başınız qaçıb qumara, bir uşağı da saxlaya bilməmişsiniz. Bəs qaya harada idi, qaya hara baxırdı? İt uşağı, siz hara baxırdınız? Bir qeyriyyətlər. Sədim Əli, niyə sarağı təmiz oyunu oynamırsan? Bayaqdan çilikdən, cahıllıqdan danışırdım. Dıl deyib, bir şey yaskırdı. Oğlum, mən sənə başa düşə bilmirəm. Özümü türkülüyə vurma. Nəvəni qaçırmısan, gəlindi quyruq da götürmüsən. Yürüm uşağın başına nə oynatmışsın? Oyunu özün açmışsan, uşağın başına nə oynatmışsın sən? Kadir alalım, kadir alalım. Verdim, kadir alalım. Sədim Əli, Sədim Əli. Sədim Əli. Həyət laflar, dözümlü olun, hər şey yaxşıdır. Sədim Əli, Fəruq bizləndir. Akibə ateşin kim açdı? Mikail. Oh, rəş. Demişdi yaxa ateş olmasın. Onu aradan götürsünlər. Özü də... Harada? Hakimin yaşadığı binanın liftində. Oldu.
Siz bizimle gitmeli olacaksınız. Başa düşmedim. Samir, sen ki ağıllı adamsan. Ne danışırsan. Doğrudan tuttular. Paromda. Kölesonları kim satıp? Kulağı asın. Bu mənliği değil. Ne kadar bacarmışam ise size kömək eləmişəm. Ha. Yox. Kulağı as, deyirsən sizin işiniz lafa engelleyip. Bir de mənə zəng edəmə. Lazım gəlsə özümüzü saxtararım. Hər halda mən məsləhətləşməliyəm. Yaxşı. Dedim ki, bilmirəm. İcazə olar? Buyurun. Müstəntiq Sərvətov. Bəli, işidirəm. Verilmiş sanksiya əsasən bizimlə getməlisiniz. Keçin əl vurmayın. Otam öyrənəcək. Bəlkə mənə 10 dəqiqə vaxt verəsiniz. Dərhal bizimlə getməlisiniz, artıq sizi gözləyirlər. Vəsiqəniz. Xidməti silahınız. Buyurun.
Əslində biz sevinməliyik. Axı biz canlılar üzərində qələbə qazanmış. Ən başlıca sonu ki, siz məhvətinizdə qoğuşmuşsunuz. Bu mən çox sevindir. Bizi Azər bağışlardı, Sədim əlim. Oktay Həsənzadənin oğlu Azər. Biz ömrümüz buranın minnətdarıq. Düzəliniz, haqlısınız. Bilirsiniz, həyat səhnədir deyənlər yanılmıyırlar. Bizə tapşırılan rolün ötəsindən biz vicdanımızla cavab verdik. Cinayəti üzə çıxartdıq və cinayətkarlar cəzalarına çatdılar. Mən sizinlə fəxr edirəm, balalar. Şükürlər olsun ki, Sədim müəllim, hər şey sağ salamatçılığını qutardı. Yastığınız yüngül olsun, Sədim müəllim. Adam heç bilmir ki, 10 dəqiqədən sonra başına nə iş gələ bilər. Şükürlər olsun ki, hər şey asanlıqla qutardı. Çox sağ olun. Siz də öyle, hə? Hər halda həkimlər belə deyirlər. İnsafın, biz özümü də pis eləmirəm. Deyirlər, bu yaxınlar deyilə bıraxacaqlar. Deyirlərsə, deməli, hər şey yaxşıdır, Sədim əlim. Narahat olmağa dəyməz. Bilirsiniz, Sədim əlim, siz bu işdə əsl prinsipiallığı göstəririz. Mən deyərdim ki, lap inqilab eləmiz. Çünki hər hakim sona qədər belə dözüm göstərə bilməzdir. Amma siz qorxmadınız. Hətta ölümdən belə çəkinmədiniz. Öz iradənizlə o canilərə, qorxaqlara, öz işin bilməyənlərə əsl nümunə göstərdiniz. Canım, bəsdir, bəsdir mənə qərəm. Mən deyiləmişəm ki, sadəcə olaraq öz vəzifə borcumu yerə yetirmişəm. Yox, yox, hələ deməyin, Sədim əlim. Əgər siz həqiqəti üzə çıxarmasaydınız, bugünkü gündə ilkinin ruhu rahatlıq tapmazdı. Tamamilə doğru. Bayaqdan Selcan nömrətin səni o qədər dərbiydi ki, adamın da paxıldır. Çox sağ ol. Sədim əlim, siz necəsiniz? Sağ ol, yaxşıyam. Sədim əlim, mən sizə ömrü qoyub orduyam. Yəqin Selcan nömrətin dərə fikirləşirlər. Hə, düzdə Azər. Biz Sədim əlimin yaxşılığını heç vaxt unutmayacaq. Biz Sədim əlimə ömrümüz boyu minnətdar olacaq. Çünki Sədim əlim böyük insandır. Oxtay əlim necə? Bilirsiniz, Sədim əlim. Əvvəzə sizə demək istəmədim. Mətin də Selcan da yaxşı gəlirlər. Atamı qəflətən infarkt vurdu. İndi xəstəxanaya yerləşir, reanimasiya şöbəsində. Hələ ki, onu heç kim buraxmırlar. Allah şəfa versin. Bir həftədən sonra illərlə gözlədiyi Əbədi Selcan sayəsində açılış olmalı idi. Amma hələ həkimlər ona icazə vermədilər. Azər. Azər, narahat olma. İnşallah hər şey yaxşı olar. Bax, biz elə özümüz gedən zəvqiyə, yüksək zəvqiyədə iştirak edərik. Sonra da beyni alıb Oktay müəllimə göstərərik. Amma sərgini qətiyyən tərtə salmaq olmaz. Çünki ona növbəti bir zərbə olar. Biz buna qətiyyən yol verə bilmərik. Əlbəttə. Biz bundan sonra yalnız Əbədi Selcan sərgisi haqqında düşünməliyik. İnşallah hamımız yığışıb gedərik, sərgini yüksək səviyyədə keçirərik və inşallah sizlərdən biriniz video çəkərsiniz. Aparıb verərik Oktay müəllimə və səsləliyi də yadından çıxar. İnşallah. Sağ olun. Selcan yaxşı adına düşdü. Və sən rəfiqə sənə bərardır, heç gözümə dəymir. Hə, Azər, bilirsən, düzü o hadisədən sonra mən onu görməmişəm. Ancaq bir dəfə zəng vurmuşdu. Onda da demişdi ki, onu da mənim kimi zəng edib hədələyirdilər. Amma xəbərlər ona xəbəri yoxdur. Sənubərdən heç narahat olmayın. İndi o tam təhlükəsiz yerdədir. Şəhərdə yoxdur. Mən onu dostlarımızın yanına göndərmişəm. Axı onlar ilkinlə bir-birlərini sevirdilər. Thank you.
Diyar verilseydi eğer çoxunun eline, verirdi keçen bir günü gelecek bir iline. Sahip olsaydım özümden bu ömür cedveline, yazmaz idim peşimanlıkla biten günlerimi. Bəxtime belə yazılıb bu cürdü qaza qədər, düşübdü qismətimə əzəldən bu qüssə kədər. Bu arzu olunmaz adəmə düşmüşəmsə əgər, bir təhər malıyam başa yetən günlərimi. Arzu olunmaz adəmə düşmüşəmsə əgər, bir təhər malıyam başa yetən günlərimi. Cavandım anlamadım yaxşını qatdım yamana, geri qaytarmaq olmaz ömrü gəlmədi gümana. Qocalmışam bu cavan yaşda bel dönüb kamana, sanki mən axtarıram yerdə itən günlərimi. Qaytara bilsəm əgər bir də ötən günlərimi, qədrin bilib sayardın ömrümə tən günlərimi. Qaytara bilsəm əgər bir də ötən günlərimi, qədrin bilib sayardın ömrümə tən günlərimi.